Dediğimiz ailələrin izahları. Biz oxumuşuq əvvəl 54-cü ayət mübarək Zuxruf surəsində Cəmaət özünü alçatdı deyə Firavun özünə rəb dedi. Firavun qəbminin yüngül beyninə görə Firavun bundan elə belə istifadə. Firavun qəbmini güncül yerə qoydu. Ola çıdı qəbul etmədi. Və onlar ona itaat etdilər. Onlar fasik idilər kim o cəmaat. Əvvəllər danışmışıq. Dində məzlum olmaqla qəbul deyil. Biz düşündük ki, bir nəfər insanın başına çop azırsın, əlini alsın sürəyi, desin ki, həmən zalım deyilən ki, mən məzlumum. Mən sənə şəhədit eləyəcəm. Elə şey yoxdur. Allah sən dil göz ələr verib hansı formada etiraz edə bilərsənsə etiraz ver elə. Hələ həmişə etiraz qışqırmaqla deyil. Hərəkət etiraz sayılır da. Namı Sadiqin hədisi var. Buyuru ki: "Dini hələ səf dillə təbliğ eləməyin, dilə çox güc verməyin." Ürə vacib, orada dilə danışmağa ehtiyac olmayacaq, əməldə göstərməlisən. Bu gün də bax bu hədisimiz bizim tələb bir zaman, məkan, şərait müəssəsa görə əzizlər, çox lazım bir hədisdir. Həmişə hələ insan danışmır. Bəzən hərəkətlərlə, əməllərlə din təbliqi edir. Yəni danışasan həmişə? Onda məsələ lal necə təbliğlərəsini deyini. Yəni bizə bu beynəz sərt düşüncəcək ancaq danış, qışqır, etiraz yox, hamısının özünün forması var. Təşərrülat, Zuxruf 54 çox məğlü ayədir. Cemaət özünü alçatdı deyə. Baxın, nəticə etibarilən firun Allah iddiasını deyirdi və cemaət bunu Allah kimi qəbul edildi. Bu nəticə, bunun səbəbi nədir? Heç bir nəticə səbəbsiz deyil. Dünyanın qanun dey, dinin qanun dey. İttimənim qanunu, digər ləfəsəbədə illət və məəllul. Bizlər isə səbəb və nəticə. Nəticə harda varsa, ora nə var? Səbəb var. Firun hələ durduğu yerdə özü Allah dedi. Bunları alıb satdı, döyüdü, vurdu, öldürdü. Yox. Cəmaətin o nə deyirlər bunu, güngüllüyündən, cəmaətinin savatsızlığını oxayacaq onu. Belə gələcək sabah eləlməyəcək gələcək inşallah çatdısa vaxt müqabilində. Bəli, vaxt çatacaq. Cəmaat gördü belədir. Dirişik mənsələ binəcəm. Heç vaxt heç kim birdəmirə gəlib o iddia eləmir ki, baxıb vəziyyətə, vəziyyətə uyğun davranır. O adamlarda çox e, yaxşı mənanda və ya pis mənanda bijdi sözü var, heyləgər sözü var, bilər insanı deyir. Allahlar pisliyir, deyiblar fasiq taif eddilar. Yəni bunlar e, Firavona Allah deyirlər. Firavon bunları vurur, döyür, öldürür. Bunlar məzmuddurlar. Allahımla yazığı gəlsin. Yo, Allahlar pisliyir. Elə şey yoxdur. Bir şey deyim. Əqad dərslərində, məzhəblər dərslərindən də oxumusuz, oxumuşuq. Allah şükür hamımız azdan çoxuna və hamımızın şürkün məamatı var. E, əşarə məzhabi var. Daha başa əşalı bir qoldur. Əhlüsünnə azizlərimizin e, əqaid, ideoloji, inanclarında, əqədlərində bir neçə inancları var. Məsələn, bəlkə mütezilə, bilirsiniz də bular var. Əşairə. Yəni fatalizm, eşitmirsiz? Fatalizm ağədəsi. Mən bu keçmişə, əqəiddə keçmişəm. Çağında keçmişəm YouTube-da var əm əqad han məçalı məbəhəməndən fatalizm nəzəriyyəsi. Yəni məcburiyyət. Əşarə qolu fatalizmə, yəni cəbri, məcburiyyət etiqadına qəildirlər. İnsan başna nə haça gələrsə Allah bunu belə yazın. İnsan məcburdur, yəni. Bunu kim axd ortaya? Muaviə. Muaviədən də məşhərlə bilmirdilər. Məbədir ki, Allah istəsməzsə idi. Mən ola bilərəm sizin başçınız, deyəcüyü. Allah səsə idi, bura məni yox, məsələn, Həsənin qoyardı, Hüseyni qoyardı. Allah belə məsəl görür ki, mən olum burada. Allah bunu iradə edib, Allah bunu istəyib. Düzdür hə də. Düzdür də. Bax, o vaxtdan cəmaətin bəyini oynadı bu. Ki, insan ixtiyarı sahibliyi yoxdur. Nəşə gəlir insanın başına öz ə Allah bunu məcburlüyüb. Mən müəyyən deyəm ki, mən sənin başçınam, deməli Allah bunu istəyib. Bax, bəzi insanlarda belə davrandılar müəyyən e, darlamışlar firon dövründə. Düşündük ki, hə, deməli belə olmalıdı da həyat. İnsan öz həyatını dəyişə bilər. İnsan xoşbəxtliyi, bədbəxtliyi öz əlindədir. Kimdən düşüncəsi, kimdənca fikri bizi e, öz həyatımızla nəsə Bə həmişə bilinməz həyatımız belədir. Biz istəsək nəsə bir şey ola bilər. Quranda ayə varı. Bilmən bu Hud və ya Ra surasındadır. Deyir ki, əgər bir halfa öz tələyi bizim demiz, öz tələyin, öz sərgüzelişin, öz həyatın dəyişmək istəməsə Allah dəyişməyəcək. Bu adam adam olmaq istəmir. Məsələn bu adam hidayət olmaq istəmir. Yezid də bu adam. Bu adam İmam Hüseyn olmaq istəmirsə, Allah məcbur edib İmam Hüseyn eləyəcəyisə, yox, niyə istəmir axı? dində var məsuliyyət yox. Dində məcburi sevgi var, yox. Mərzə düşmənçilik var, yox. Bu adam istəmir də. Nə qədər ki bir təfa, öz taleyin yaxşı mənanda dəyişmək istəmirsə, Allah onları dəyişməyəcək. Bundan da yəmsə bu. Deməli Musa peyğəmbər Tövratı əllə etmək üçün 70 nəfərlə getdi Miqata. Niyə məsəl 70? demişdi. Çünki o dövrdə 70 səfər obənisal xalqın ən tanınmış şəxsləri idilər. Avsarqallar deyək. Amma 40 gün olmadan Ben İsrail xalqı istədilər ki, Allahi açı qarşı görsünlər. His hissləsinlər. Hissiyat var da, məsələn, əlimiz, qulağımız, gözümüz, dodaq, burun falan. Bu hissiyat orqalan biri olan gözlərlə açı qarşı Allahi görmək istədilər və bunu Musa peyğəmbərə mə, e, təklif radidilər. Biz bunu şey istəyirik. Bu oxumuşdu. Və sonra bular deyədildilər ki, biz istəyirik, biz nə, nə istəyirik? Allahə görə mümkün olmadı deyə. Əndə nə istəyirsiniz? Biz istəyirik ki bir də nə bizim e, Qızıldan bütümüz olsun. Biz o staş edəcəyik. Bunu e dad olsa təklif edirdilər həmişə Musa peyğəmbərə əvvəl demişik. Bizim qütümüz olsun. Və sonra Musa peyğəmbər bu deməli e, Miqatda olduğu vaxt bula görə Musa peyğəmbər gəlmir. Bu adam 30 günə qayıtmalı idi artıq. Görsə 30 gündən sonra nə eddilər? Məsələ görəndə ki, bəs biz bilirik ki bizim bir bütümüz olsun. Ona sığışdır. Və peyğəmbərin bütün zəhmətlərinin bir növ hədir etimad idi o. Bir nefsərlə canını qoyur, dərs keçir, başa salır, falan-falan. Basın po adamcın getdi başqa bir əqidəyə qoşuldu. Haqqı qarı sənin burnunda. Bu o, peyğəmbərdir, həm dərs keçəndir, həm peyğəmbərdir, Allahın hüccətidir üzərində. Özü ulul azm peyğəmbərdir. Buna kitab lazı olub bu da zəhmət. Biz də sizsiz həbərçiririk ki ə, bizim bütümüz olsun.